Bismillahirrahmanirrahim. Seyran Dadaşov, Şah İsmail Səfəvi və Talış Zəmbili. Həftəlik bazara gedən nisbətən yaşlı insanlar, əsasən də Talış rayonlarının əhalisi, bazarlıq üçün adətən lığdan toxunulmuş Talış Zəmbilindən istifadə edirlər. Keçmişdə bu zəmbili həm də düyü küləşindən də toxumuşlar. Sarı qızılı rəngdə olan bu zəmbil yüngül və möhkəm olmaqla yanaşı, həm də çox səliqəli və yük daşımaq üçün olduqca rahatdır. Zəmbil uzun ömürlüdür və baha deyil. Amma bu zəmbildən istifadə edən adamların heç ağlına da gəlmir ki, əllərində yerlədə-yerlədə apardıqları bu sadə talış zəmbili böyük Səfəvi dövlətinin banisi Şah İsmail Səfəvinin canını və onunla birlikdə bütöv Şiə ideologiyasını qoruyub mühafizə etmişdi. Maraqlıdır, şah hara, zəmbil hara. Bəs bu maraqlı hadisə nə vaxt və harada baş vermişdi? 1981-ci ildə Bakıda Yazıçı nəşriyyatında çap olunmuş Yazıçı Əzizə Cəfərzadənin Bakı 1501 romanının Zəmbilin içində keçən bir gün hissəsində bu hadisə ilə əlaqədar ətraflı məlumat verilmişdi. 1494-cü ildə 7 yaşında olan İsmail İranın şimali qərbində Xəzər dənizi yaxınlığında yerləşən Gilan əyalətinin Lahican şəhristanında, Gilan hakimi Mirzəlinin sarayında onun himayəsində yaşayırdı. İsmail, Ağqoyunlu hökmüdarları tərəfindən təqib olunurdu. İsmailin atası Şeyx Heydər Dağıstan sərhədində öldürülmüş, körpə vaxtında anası Aləmşah bəyim və qardaşları Sultan Əli və İbrahim ilə birlikdə İstəxir qalasında həbsdə saxlanılmış, körpə vaxtından əziyyətli günlər keçirmişdi. Sonradan dayısı oğulları olan Ağqoyunlu hökmdarları tərəfindən qardaşları öldürülmüş və Səfəvi şeyxliyinə kiçik qardaş İsmail təyin edilmişdi. Müridlər kiçik İsmailı Ərdəbildən götürüb etibarlı yerlərdə gizlədirdilər. Onu bir müddət talışda gizlətmiş, sonra isə Lahicana gətirmişdilər. Uzun Həsənin oğlu Rüstəm Padşa tez-tez qasid göndərib Gilan hakimi Mirzəlidən uşağı tələb edirdi. Mirzəli də müxtəlif bəhanələr gətirib İsmailı ələ vermirdi. Mirzəli bir gün uşağın tutulub Ağqoyunlu hökmdarlarına təhvil verilməsi üçün onun üstünə silahlı dəstənin göndəriləcəyini yaxşı başa düşürdü. Buna görə də əvvəldən öz tədbirini hazırlamışdı. Bir gün səhər Mirzəli hakimə məlumat gəldi ki, Ağqoyunlu Rüstəm Padşahın 300 atlısı Lahicanın bir mənzilliyində durub və nahar vaxtı Mirzəlinin sarayında olacaqlar. Mirzəli gözlədiyi vaxtın yetişdiyini başa düşdü və hiləyi mətləbini balaca İsmaila danışıb dedi. Şeyxim, mən qəssəm yad etməliyəm. Onlar bunu tələb etməsinlər. Evi axtarmasınlar deyə onlardan əvvəl özüm Qurani mübinə and içməliyəm. Gəl izin ver, bir hiləyi şəriyə işlədək. Onsuz da bu gecə yuxumda atan büzürgüvarı görmüşəm. Əlini uzadıb məni xilas eləyib. Bilirəm ki, bugün Rüstəm Padşahdan bir dəfəlik xilas olacağım. Nə izin? Deyə İsmail soruşdu. Mirzəli dedi. Mən and içib sənin bu torpaqlarda olmadığını deməli. Axı onlar gəlincə mən səni torpaqlarımdan uzaqlaşdıra bilmərəm. Mirzəlinin göstərişi ilə nökərlər düyük küləşindən toxunmuş yumşaq və olduqca iri bir zəmbil gətirdilər. Mirzəli İsmailə baxıb izah etdi. Qədəmlərinə qurban olum. Oxuduğun kəlama sədəqə gedin, qəlbinə toxunmasın. Sən bir neçə saatlıq mən and içənəcən bu zəmbilin içində,
rahatca özün üçün oturacaqsan. Zənbil ağacdan asılmış olacaq. Mən də and içəcəyəm ki, sən bu torpaqda deyilsən. Bax, hile-i şəriyə budur. İsmail razı oldu. Sonra Mirzəli özü, nökərlərindən gizli İsmaili zənbilə qoydu. İpləri öz əlləri ilə bağladı və zənbili həyətdəki tut ağacının sıx yarpaqları arasında astı. Silahlı dəstənin başında gələn Bəhram Qazi adamları ilə bir qədər yeyib içdikdən sonra üzünü Mirzəli hakimə tutub dedi. Padişahi aləm pənaha çatan xəbərə görə Ərdəbil sufilərinin şeyxi İsmail ibn Şeyxidər ibn Cüneyd burada, sənin amanındadır. Məni xoş qarşıladığına görə sənə minnətdaram, qardaşım. Amma rica edirəm, əgər iş belədirsə, ağzımı boza vermə, şahın hökmünü icra et və İsmailı təslim elə. Mən sənə sərkərdə sözü verirəm. O bizdə amanda olacaq. Özü də şahın dost doğma bibisi oğludur. Ona heç bir zaval toxunmaz. Mirzəli hakim dedi, Mən padşahımızın qasidlərinə olanı demişəm. Şeyx İsmail adında adam mənim hökmümdə olan torpaqlarda yoxdur. İstəyirsən, kəlamullahi məcidə əl basın, qəssəm yad edin. Bəhrəm qazi dedi, Nə olar, mən bu qəssəmi qəbul edib şahın huzuruna gedərəm, olanını deyərəm. Bundan sonra Mirzəli saray hamamına keçdi. Başına üç qap su döküb qusul elədi, pak oldu, dəstəmaz alıb məclisə qayıtdı. Sonra da üç dəfə salavat çevirib, sağ əlini Quranın üstünə çəkib və səsləndi. Qurani məcidə and içirəm. İsmail ibn Şeyx Heydər ibn Şeyx Cüneyd mənim torpaqlarımda yoxdur. Onun ayağı mənim torpaqlarıma dəymir. Heyrətlənmiş Bəhram Qazi dedi, Məni xeyli mütəssir etdin, cənab Mirzəli. Sonra ev sahibləri ilə vidalaşıb, qoşunun da başını çəkib getdi. Onlar heç yarım ağac evdən uzaqlaşmamış, Mirzəli ağacdan asılmış zənbilin iplərini açdı. Gülümsəyərək uşağa dedi, Şeyxim, daha heç nədən qorxmaya bilərik. Mən Bəhram Qazini inandırdım. Nə qədər ki, o şahın xidmətindədir, bizim ev də amandadır, sən də. Bu hadisədən sonra İsmailin axtarışları səngidi və onun təhsili, tərbiyəsi və rahat yaşaması üçün İmkan əldə edildi. Bəs şahın gizlədildiyi zənbili niyə talış zənbili adlandırırıq? Məsələ burasındadır ki, İsmailin gizlədildiyi Gilan mahalı bu mahalın sağında və solunda olan talış və məzandaran mahalları Xəzər dənizinin cənubunda yerləşməklə əsasən yağıntılı və yarım bataqlıq relifə malik ərazidir. Ta binəyi qədimdən hal-hazıra dək bu mahalların əhalisinin əsas məşğuliyyətini bərəkətli düyü çəltik bitkisinin becərilməsi təşkil edir. Eləcə də yarımbataqlıq ərazilərdə lıq bitkisi bitir. Min illərdir ki, bu qədim mahalların əhalisi olan talışlar, giləklər və məzandaranilər həm qurut çəltik küləşindən, həm də lığdan məişətdə istifadə olunan həsir, zənbil, tərəzi, gündən qorunmaq üçün papaqlar hazırlayırlar. Digər tərəfdən, bu xəzəryanı əyalətlərdən İranın cənubuna doğru olan ərazi, bu su bitkilərinin çox az bitdiyi susuz səhra və daşlı dağlıq ərazilərdir. Buna görə də zənbilin məhz xəzəryanı sulu əyalətlərdə toxunması üçün heç bir şübhə doğurmur. Həmçinin nəzərə alınmalıdır ki, talışlar, gilanilər və məzəndaranilər eyni kökə malik qardaş millətlərdir. Onların dili, dini, məişəti, yaşayış tərzi, eləcə də mətbəxi, musiqisi, milli geyimləri və ümumən mədəniyyəti bir-birindən fərqlənmir və ya çox cüzi fərqlənir.
Haqqında danışdığımız məişət əşyası olan lığdan və ya çəltik küləşindən hazırlanan zənbili də bu səbəbdən məxsusi fərqləndirmək mümkün deyildi. Gilək zənbili həm talış, həm də məzəndaran zənbilidir. Ancaq yaşadığımız talışda, Azərbaycanda və yaxın ərazilərdə bu zənbilin talış zənbili kimi tanınmasını nəzərə alaraq, biz də yaranmış ənənəni pozmur və zənbili talış zənbili adlandırırıq. Onu da nəzərə almaq lazımdır ki, hal-hazırda Azərbaycanda yaşayan talışlar bu zənbili həm də leğazambul, yəni lığdan hazırlanmış zənbil adlandırırlar. Məsələ burasındadır ki, Sovet dövründə kolxoz və savxozlar təşkil edilərkən, şimali talışda çəltik becərilməsi dayandırılmış və əvəzinə çay, subtropik bitkilər və tərəvəz yetişdirilməyə başlanılmışdı. Düyü küləşi olmadığından bu zənbillər ancaq lığdan toxunmuş və adı da buna müvafiq olaraq leğazambul adlandırılmağa başlanılmışdı. Əlbəttə, Xudavəndi aləmin möcüzələri çoxdur. O, şahı dilənçi, dilənçini şah edə bilər. Peyğəmbəri quyuda, şahı zənbildə gizlədə bilər. Bunlar onun əzəli hikməti ilə baş tutan böyük tarixi hadisələrdir. Buna görə də Xudavəndi aləmin etibar etdiyi quyu və zənbil böyük dəyərə və diqqətə layiqdir. Bizim talış zənbili də Xudavəndi aləmin əmri ilə Şiyə təriqətinin böyük şeyxi və Səfəvi xanədanın banisi Şah İsmail Səfəvini qoruduğu üçün ona etimad və xüsusi diqqət göstərilməlidir. Bizim talış zənbilinin yaşı yəqin ki, min-min illərə, insanların əkinçiliyə və sənətkarlığa başladığı ilk devirlərə gedib çıxır. Zəmanələr və qərinələr dəyişir. Müasir dövrümüzdə yeni formalı, müxtəlif materiallardan hazırlanmış, ucuz bahalı, zərli zibalı, milyon-milyon böyük-kiçik həcimli zənbillər və çantalar istehsal olunur. Onlar bir müddət dəbdə olur və sonradan dəbdən düşüb itib batırlar. Heç bir nişanə qoymur və tarixdə yaşamırlar. Talış zənbili isə min illər əvvəlki kimi necə olubsa, belə də qalmaqda və yaşamaqdadır. Nə özü, nə forması, nə də ki, hazırladığı material dəyişib. Min illər əvvəlki təkdir. Məxsus olduğu talış milləti kimi möhkəm, sadə və yenə şahları gizlədə biləcək qədər etibarlıdır. Odur ki, hər dəfə əlinizə talış zənbili alıb bazara gedərkən, bu zənbillə içində şeyx balası və balaca şahzadə varmış kimi onunla ehtiyatla davranın. Onu ehtiramla və iftixarla daşıyın. Onu böyük tariximizin nişanəsi və qədim devirlərin mirası kimi qoruyub saxlayın. Ondan səliqə ilə istifadə edin. Ən bahalı əşyalarınızı onun içində hifz edin. Nəzərə alın ki, o dünyanın ən etibarlı zənbilidir.